Salam, bu videoda sizlərlə birlikdə yay məktəbində növbəti riyaziyyat dərslərimizə başlayırıq. Təməl riyaziyyat dərslərinin ikinci hissəsindəyik. Bu dərsimizdə demək olar ki, son imtahanlarda çox rast gəlinən faiz məsələlərinə baxacağıq. Təbii ki, sırf imtahana düşmüş məsələlərdən ibarət olmayacaq birə-bir. Amma növbəti hissələrdə artıq yavaş-yavaş sonda sırf imtahan sualları hansılardır deyə o hissələrə də gəlmiş olacam. Ona görə də bu kanalı ümumiyyətlə izləməyi düz imtahana qədər buraxmırsınız. Buraxmış olsanız çox şey itirəcəksiniz. Əvvəlcədən onu qeyd edeyim ki, hansı ki sualların izahını bilmirsiniz, o sualları növbəti günlərdə və yaxud da elə bugün sizin dərs izlədiyiniz anda burada gördüyünüz hesablarda görə bilərsiniz. Əsası budur, ilk gördüyünüz hesabda Fazal Zakari Instagram hesabında. Təsdiqlənmiş hesabdır. Həmin hesabda nə edəcəksiniz? Keçid eləyib tapşırıqların izahını izləyə biləcəksiniz. Amma məndən olsa izaha yaxşı-yaxşı baxın. Daha sonra özünüz öhdəsindən gəlməyə çalışın. Hər şeyi izahda axtarmayın. Bir az da özünüz maksimum dərəcədə mübarizə aparmağı öyrənməlisiniz. Baxaq indi görək bugün öyrənəcəyimiz hansı suallardır. Faiz suallarıdır. Yenə çox birdən-birə çətindən başlamıram. Sadədən başlayıram. Faizi görək, təməl olaraq biz necə həll edirdik? Faizin fəlsəfəsindən danışmayacağım, vaxt itirməməliyik. Ona görə də qısa olaraq birbaşa söhbətə gəlib çıxıram. Mən yazıb ki, 4 faizi 0,8 olan ədəd aşağıdakılardan hansıdır? Baxın, hansısa bir ədəddir, x ədədi. Bilmirik də hansı ədəddir, bu düzdür. Yazıram bura bir dənə x. İndi bu x-ın 4 faizi, yəni %4-ü, neçədir? Deyir 0,8-dir. 0,8-i istəsəm, belə də yaza bilərəm. Düzdür? Yazaram %8. Fikir verirsə, baxın, 4% deyirsə, həmin ədədin 4%-i %4 eləyir. 5% desə, %5 eləyir. Məsələn, faiz işarəsi budur, özümüz bilirik artıq. Deyək ki, yazmışam bura 13%. Artıq mən bunu müəyyən bir hesab hissəsinə qatanda hər hansısa bir ədədin 13%-ini tapıramsa, nə edirəm? Vururam %13-ə. Yəni fikir verirsə, məxrəz dəyişmir, düzdür? Ona görə 4%-i 0,8 olan ədəd hansıdır deyə bilmədiyimə görə, bilmədiyim şeyi x-lə ifadə edirəm. Anında yazdım x. Vurdum %4-ə, bərabər oldu %8-ə. İndi baxaq görək hansı ədəddir ki, 4%, yəni %4-ə vuranda %8 eləyir. Baxın, 100 aşağıda qalmalıdır, düzdür, dəyişməməlidir. Ona görə oranı tərpətmirəm. Amma yuxarıdakı 4-ü mən neynəməliyəm? 8-ə çevirməliyəm. Ona görə x-in yerində nə dayansa, buradakı hasildən gəlib, yuxarı isə 8-i verər. Təbii ki, 2 dayanmış olsa. Deməli, 2 ədədidir ki, 2 ədədinin 4%-i, yəni %4-ə vuranda gəlib %8-i verir. Biz də bunu götürüb neynirik? 0,8 kimi bu formada da yaza bilirik onluq kəsir formasında. Mənə birinci sualımızın doğru cavabı oldu B variantı. İndi bəziləriniz deyə bilər ki, ay müəllim, mən başqa cür yazmışam filan və s. deyə. Əslində o başqa cür deyil, başqa üsul deyil. İstəsəz təbii ki, belə də yaza bilərsiniz. Baxın, 4%-i 0,8-dir. Baxın, 4%-ə, yəni 0,8 uyğundur. Bizdə nə lazımdır? Həmin ədədin bütövü lazımdır. Bütövü nə ilə işarələyirik? 100 ilə. Yəni 100%-ə hamısı lazımdır bütövü. Onda yazırıq 100%-i x-dir. Yəni ədədin bütövü bilmirəm də neçədir. Bilmədiyim şeydə x-lə ifadə edirəm. İndi bunu hesablayanda x bərabərdir. Çarpaz belə vururuq. 100 vurulsun 0,8 bölünsün 4. Görürsünüz, bu formada yazdım. 100-ü 0,8-ə vuranda. Buradakı sıfırlar qədər vergül sağa gələcək. Əvvəlcə bura, sonra bura. Və görəcək ki, 8 qalacaq. Düzdür. 8 bölünsün 4, bu da bizə 2-ni verəcək. Yəni, eyni formada hansı sizə rahat gəlirsə, ikisindən də istifadə edə bilərsiniz. Məndən soruşsanız, mən nə edirəm? Yerinə görə buradan istifadə edirəm. Yerinə görə buradan istifadə edirəm. O rahatlığı hardan biləcəksiniz? Özünüz bundan baş çıxarmağa başlayacaqsınız. Testləri yazandan bir müddət sonra, avtomatik vərdişə çevriləndən sonra hər bir şey öz yerinə oturmuş olacaq. Yəni, birinci sualın izahını bildik. Sürətli bir şəkildə oppanırıq ikinci suala və
Və görürük ki, ikinci sual sizin yazmalı olduğunuz bir sualdır. Görək indi bu sualda nə edə bilərsiniz? 730 manatlıq bir soyuducudur. 30% bahalaşsa, bahalaşırsa qiyməti artır da, düzdür? Bir 30% bahalaşsa, yeni qiyməti neçə manat olar? İndi 730-un 30%-ni tapıb biraz da bahalaşdıracaqsınız bu ilkin qiymətdə. Oradan gəlib cavabı tapacaqsınız. Bu artıq sizlərə qalır. Sürətli bir şəkildə gəlirik 3-cü suala. Nə yazıb ki, turistlər yolun 30%-ni getdikdən sonra qalan yolun 20%-ni getdilər. Nə qədər gedilməmiş yol qaldı? İndi burada bir şey diqqətinizə çatdırım. Məsəl üçün, desəydi ki, turistlər 150 kilometrlik yolun 30%-ni getdikdən sonra mən tez deyəcəydim 150-nin 150 kilometrlik yolu. Uzunluğunu bildiyimə görə yolun tez 30%-ni tapacaqdım. Amma burada baxın, yolla bağlı uzunluq, metr, kilometr məlumatım yoxdur axı. Bir əvvəlki sualı qayıtmış olsaq, işiniz rahatdır. Niyə? Çünki konkret olaraq soyuducunun qiyməti var. Amma deməsəydi soyuducunun qiymətini, mən soyuducunun qiymətini bilməsəydim, yazacaqdım X, nə bilim, X-in 30%-ni hesablayıb bahalaşdıracağım da, düzdür. Deməli, bilmədiyimiz bir şeyi biz X-lə ifadə eləyə bilirik. Amma hər bir şeyi də X-lə yazanda adamın beyni qarışır axı. Biz indi dərinlər riyaziyyat öyrənməyəcəyik axı bu məntiqdə. Bizə müəyyən dərəcə lazım olan şeyləri öyrənməyimiz, bilməyimiz vacibdir. Ona görə də nə etməliyik? Biraz daha rahat yollar axtarmalıyıq. Və bu sualdan artıq bilirsiniz ki, və yaxud da biləcəksiniz ki, biz hər hansısa bir gedilməmiş yolu, yəni verilməmiş bir şey, yolu, çəkini, kütləni özümüzdən müəyyən bir ədəd formasında yazıb, atıb təxmin eləyə bilərik. Təxmin eləyə bilərik dediyim, həmin ədədlərdən istifadə eləyib cavaba daha real ədədlərlə görə-görə daha gözəl bir şəkildə gələ bilərik. Nisin beyniniz qarışır bilirəm, baxaq görək söhbət nədən gedir. İndi mən bilmirəm yol neçə kilometrdir, neçə metrdir. Baxın, özümdən sadəcə bir ədəd yazıram. Deyək ki, yol olsun 100 kilometr. Bir var ki, götürüm bura X yazım. X-in nə bilim 30%-i kəsirli ədədlər, qiymətlər alındı. Ondan sonra ilişib batırsınız. Çünki hər kəsin riyaziyyatı eyni deyil, düzdür? Ona görə bizə lazımdır ki, rahat bir formada özümüzü yormadan, kəsirlərə getmədən vəziyyətdən çıxaq. O baxımdan da baxın, özümdən deyirəm ha, 100 kilometr yazdım. Fərqi yoxdur, siz istəyirsiniz yazın 200, 300, 500, nə bilim, istəyirsiniz lab 157 yazın, daha özünüzü çətinə salmayın da, düzdür? Ora-bura dürtməyin özünüzü. Fərqi yoxdur, istənilən halda yenə gəlib doğru cavaba çıxacaqsınız. Mən məsələn 100 götürdüm, sonra başqa bir ədəddə yoxlayaram, götürərəm, baxarsınız. Turist yolun 30%-ni getdikdən sonra mən artıq qərarlaşdırmışam ki, yolum 100 kilometrdir. Yəni bu yolum 100 kilometrdirsə, bu 100% deməkdir. 100 kilometrin 30%-ni getdikdən sonra tez hesablayıram ki, 30%-i %30-dur da. Nə qədərmiş? 30 kilometrmiş. 30 kilometr getdikdən sonra deyir, qalan yolun nə qədər qalıb? Tez qalanı hesablayıram. 100-dən çıxdım bu 30-u. 70 kilometr qalıb hələ. İndi qalan yolun 20%-ni getdilər. Tez nə edirəm? Bu 70 kilometrin 20%-ni hesablayıram, görüm nə qədərdir. 120-yə vuranda, lap bu sıfırları buradan ataram. Bu sıfırla da bu sıfırı ataram. 7 dəfə 2 eləyər 14. Mən 70 kilometr qalmışdı qalan yol. 14 kilometrdə gedəndən sonra 70 kilometrdən 14 kilometri çıxıram. Neçə eləyir? Eləyir 56 kilometr. Deyir indi nə qədər gedilməmiş yol qaldı. Baxın, 56 kilometr tapdım ki, gedilməmiş yol qalıb. Düzdür? Amma variantlarda faizdən verir baxı. Tez gəlirəm yuxarıda, bu işarələdiyim hissəyə baxın, başdan qeyd elədiyim. Yazıram 100 kilometri 100% idisə, gedilməmiş yol 56 kilometr qalıb da, onda 56 kilometr də x-dir. Artıq buradan bilə bilir ki, 100-100-dürsə 56-56% eləyəcək də və yaxud da çarpaz vurub hesablasaq x-ı 56% olaraq tapmış olacaq. Nə oldu? Doğru cavab oldu C variantı. İndi siz deyə bilərsiniz ki, müəllim, elə faiz üzərindən hesablayaq gedək də, amma yox. Elə bir sual forması gəlib çıxacaq ki, siz rahat-rahat birbaşa elə faiz üzərindən gedib, faizini taparaq filan aləmi qatacaqsınız bir-birinə. Ona görə sözə qulaq asın, sasaq artmışıq bu işdə, gözümüzdən çıxmayın. Nə oldu? İndi ağılları
Quraşdıran, qurdalayan, quraşdıran nədir? Qurdalayan o məşhur sual. Biz bu 100 kilometrin əvəzinə başqa ədəd yazsaydıq, ay müəllim, düz olasıydı, təbii olacaqdı. Baxın, məsəl üçün yazıram, laf 200 kilometr. Mən rahat ədədlər yazıram ki, çox da uzun uzadı getməsin. 200 kilometrlik yolumuz, bütöv yolumuzda 100%-dir. 200 kilometrlik yolun 30%-ni gedəndən sonra tez %30-unu hesablayırıq. %30-unu hesablayanda neçə eləyir? 200-dən 100 ixtisar getsə qalacaq 2, 30-a vuranda 60. 60 kilometr 200-dən çıxıram. 140 kilometrlik yolumuz qalıb. Nə deyir ki, qalan yolun 20%-ni getdilər. 140 kilometrin, yəni qalan yolumuzun da 20%-ni hesablayanda, 120-yə vuranda elə onda 2-yə vura bilərəm. Bu 0-la da bu getdi. Oldu 28 kilometr. İndi 140 kilometr yolum qalmışdı. 28-ini də getdik. Kimlər də yazın bura? Hə, təzə etdiyə. Alındı 112 kilometr. Artıq yekun qalan yolu tapdıq da gedilməmiş yolu. İndi buradan buranın silim istirsə lab. 200 kilometr 100% isə yazırıq 112 kilometr x%-dir. Baxın, sürətli hesablama qaydası. Qarşısındakı ədəd 2 dəfə balacadırsa, bunun da qarşısındakı ədəd 2 dəfə balaca olacaq. Yenə 56% alınmış olacaq. Və yaxud da yenə çarpaz vurursunuz, 112 vurulsun 100, bölünsün 200. Gəlib 56 cavabını tapırsınız. Bu o deməkdir ki, biz hər hansısa bir konkret bir yolun uzunluğunu, ədəd, çəki, nə bilim, pul, qiymət verməyibsə, İstənilən bir ədədindən ifadə eləyə bilərik. İstəsəniz yolu lap götürün 1 kilometr. İstəyirsiniz götürün 1 millimetr. Sadəcə məndən olsa yüzlüklərdə bir ədəd götürün ki, onu hesablamaq da sizin üçün gözünüzdə rahat alınsın, rahat gəlsin. Üçüncü sualı bildiyimizə görə gəldik keçdik dördüncü sual formasına. Bir malın yarısını 40% gəlirlə, digər yarısını 30% zərərlə satan satıcıya neçə faiz gəlir gəlmişdir? İndi mən fikirləşirəm ki, malın dəyəri ilə bağlı mənə burada məlumat verməyib. Götürüb yenə X-in 40% filan və s. kəsirlərə getməkdənsə, nəsə və yaxud da 100% eləyib, 100-dən nələrsə faizləri bir-birinə qatmaqdansa, fikirləşirəm ki, mal olsun 100 manatlıq bir mal. Mən yazdım 100 manat. Malın qiymətini artıq 100 manat qəbulləmişəmsə, deməli bu malın təməl qiymətidir, bütöv qiymətidir, 100%-dir. Malın yarısını 40%-lik gəlirlə satdılar. Yəni, malın yarısı 100 manatlıq bir malın 50 manatlıq hissəsi də. Lap bunu kilogram da yaza bilərdim. Fərqi yoxdur, yəni əsas mahiyyətini bilin, hesablama qaydasını bilin. İndi 50 manatlıq hissəsini, yarısını. Baxın, hələ yarısı qalıba bir kənarda, ora da gələcəyik. İstirsə belə deyək. Digər yarısını da buraya yazaq. Əvvəlcə bu yarısını, 50 manatlıq hissəsini. Neyinib? 30% zərərlə, daha doğrusu buradadır. 40% gəlirlə satıb. 40% burada xeyirlə demək istəyir də. Buradan hiss eləyə bilirik. Burada zərərdirsə gəlirlə deyəndə bunda xeyir kimi nəzər alır. 40% xeyirlə satırsa, tez yazıram, 50 vurulsun, %40. Onda 4 yazım sıfırlar atıla bilər deyə. Bunlar da getdi, neçə elədi? Elədi 20. İndi xeyirlə satırsa, hər halda 50 manatlıq hissəsini 20 manata satmaz da düzdür. Burada tapdığımız 20, 50-nin 40%-dir. Yəni, xeyir olan hissəsidir. Onda 50-nin üstünə 20 gəlirəm. Neçə eləyir? Eləyir 70. Deməli, malın yarısını 40%-dir xeyirlə 70 manata satıb. Görürsün, 50-dir normalda satma olduğu yarısı. Amma 70-ə satıb. Əla, bunu bildik. Bunu indi burada saxladıq. Digər yarısını 30% zərərlə satıb. Yəni, bu 50 manatlıq hissəni də 30% zərərlə. Tez 50-ni Neynirəm? %30-unu hesablayıram, yəni 14-ə vura bilərəm sıfırlar atıb. Bunlar da getdi, elədi 15. İndi bu 15 manatı mən neyinə məliyəm? Zərər deyir də, düzdür. 50 manatlıq hissəni 15 manatlıq zərərlə satıbsa, deməli 35 manata satıb. Yekunda maldan 70 plus 35. Ümumi qazandığı nə qədərdir? 105 manatdır. İndir ki, satıcıya neçə faiz gəlir gəlib. İndi buradan baxın, buranı bilirik də. 100 manat 100 faizdirsə 105 manat x faizdir. 100-100-dürsə 105 ilə hesablasaq çarpaz vurub bölüb tapacaq ki, 105 faizdir. Bizə baxın, neçə faiz burada xeyri nəzərdə tur yenə xeyir gəlib.
Əvvəl 100 idi. Adam balası kimi satsaydı 100% olacaqdı. %100 olacaqdı. Yəni xeyir gəlməyəcəkdi. Elə öz qoyduğu normal satış qiymətini əldə edəcəkdi. Düzdür? Amma indi artıq 105%lik bir artım yaranıbsa burada, deməli 5%lik xeyir əldə eləyib. Deməli 4-cü sualın doğru cavabı oldu A variantı və biz bu sualdan öyrəndik ki, xeyir deyirsə üzərinə gəlirik. Zərər deyirsə artıq çıxırıq. Bu sualda getdi, gəldik 5-ci suala. 5-ci sualda 30% gəlirlə satılan maldan 40 manat endirim olunduğunda gəlir 10% olur. Malın dəyəri deyir neçə manatdır. İndi malın konkret dəyəri var. Bu sualda onu hiss edirik biz, onu görürük. Ona görə baxın biz buradan götürüb hər hansısa bir ədəd özümüzdən ata bilməyəcəyik. Hardan bilirik deyəcəm, başa düşəcəksiniz. Amma sonra özünüzün tətbiq eləmək hissəsinə gələndə bunu rahat-rahat anında bilə bilməyəcək. Çünki zaman vərdiş tələb eləyir bu kimi şeylər. Əgər desəydi ki, nə bilim 30% gəlirlə, sonra nə bilim 10% nə bilim ziyanla satdı, malın dəyəri neçə faiz dəyişdi, hə onda özümdən istənilən bir ədəd atardım. Amma baxın burada konkret bir məhsuldan danışır ki, 30% gəlirlə satanda 40 manatlıq endirim olunanda 10%-ə düşür deyir gəlir. Deməli mal burada hər hansısa bir ayaqqabıdır, filandır, konkret qiyməti olan bir şeydir. Bunu biz özümüzdən ata bilmərik. Ona görə belə yazırıq. Deməli, əvvəlcə 30% gəlir əldə edirdi. Sonra baxın deyir 10% gəlir yarandı. Nəyin sayəsində? Endirimin sayəsində. Deməli baxın neçə manatlıq endirim var? 40 manatlıq endirim var. Bu 40 manatlıq endirim nəticəsində fikir versək nə baş verib? 30%-dən gəlir 10%-ə düşüb. Onda mən sizə sual verəcəm. Sizcə endirim bu 40 manatlıq endirim neçə faizdir? Baxın görürəm də 30-dan 10-a 20%-lik bir endirimdir. Onu da belə yazaram. Yazaram 20%-lik bir hissə endirim 40 manatdırsa, bəs 100%-lik hissə, yəni malın elə 100%-i bütövü neçə manatdır? Yazdım x. X bərabərdir 100 vurulsun 40 bölünsün 20. 40 ilə 20 getdi. 2 qaldı. 102-yə vurduq. Oldu 200. Qurtardı. Cavabı tapdıq. İstəsək yoxlaya da bilərik. Baxın 200 manatlıq bir məhsulu 30% gəlirlə satanda 200-ü %30-a vururuq. Burada eləyir 60. Deməli 30%-lik gəlirlə 260-a satılır da bu. Sonra deyir 40 manat endirim olanda gəlir 10% olur. 200 manatlıq bir məhsul gəliri 10% olanda. %10-a vuranda edir 20 manat. Hə, deməli tapıram ki 220 manatdan gedir burada söhbət. 260 ilə 220 manatın arasında nə qədər fərq var? Həqiqətən də 40 manatlıq bir fərq var. Deməli həqiqətən də ədədlər formasında da hər bir şeyi ümumi rahat bir şəkildə belə yoxlayanda aydın olduğunu, bütün vəziyyətin qaranlıq olan hər bir şeyin aradan qalxdığını görə bilirik. Cümləm uzun oldu. Həss oldu. Nə demək istədiyimi siz başa düşdünüz. 5-ci sualda bildiyimizə görə təkrar-təkrar mütləq baxın. Keçirik növbəti suala. Bu növbəti sual təbii ki olur sizin üçün tapşırıq. Və bu tapşırıqdan sonra ola biləcək, hətta imtahandan da çətin olan bu sual formasına gəlirəm. Bundan da bu səfərlik bilməli olduqlarımızı sonuncu bir tapşırıqla yekunlaşdıracağıq. Baxın indi deyir ki, məhsulun üçdə bir hissəsi filan, nə bilim bu hissəsi filan. Axırda deyir ki, ümumi satış üçün aşağıdakılardan hansı doğrudur? Faiz filan verib də düzdür. Demir ki, malın qiyməti neçədir? Əgər malın konkret qiymətini soruşsaydı, mən buradakı üçdə birdən, ikidə birdən kəsirlərdən istifadə edib özümə bir böyük bir oyun iş açardım. Amma burada bundan danışmadığına görə, konkret faizli bir şey istədiyinə görə işimizi rahatlaşdırmaq üçün malı özümüzdən istənilən bir ədəd forması olaraq ifadə eləyə bilərik. Yüzlüklərdə də götürmək rahat olar deyə ona görə yenidən bu cümləmi xatırladıb bir dənə belə bir ədəd götürürəm. Məsələn olsun 600. Deyək ki, mal olsun 600 manatlıq. 600 manatlıq bir məhsulun deyir 1/3 hissəsi. Baxın tez 1/3 hissəsindən danışırıqsa
603-ə vuranda. Şifahi yazım artıq. 600 vur 1, 600, 3-ə böləndə 200 edir də. Deməli, 200 manatlıq hissəsi. Deyir, 25% burada da görəm, xeyirlə satıldı. Tez 200-ün 25%-ni hesablayıram. %25-ini hesablayanda 100-lə 200-i xisar gedəcək. 2, 2-ni 25-ə vurduq. Oldu 50. Xeyirdirsə, artıq 200-ün üstünə 50-ni gəlirik. Olur 250. Bu hissəsini həll elədi artıq. İndi deyə bilərsiniz ki, ay müəllim, mən bilmirəm bəs bu kəsirləri siz necə vurdunuz, hesabladınız filan. Bunun üçün yay məktəbi qrupuna nə qədər riyaziyyatla bağlı, təməl hissələrlə bağlı video göndərdim. Əgər yeni qoşulmuşsunuzsa qrupa, yenidən yenə yönləndirərəm, izləyərsiniz. Bunun üçün mütləq qeyd eləyərsiniz. İndi ardınca, kurs hissi isə tələsmədən, 2-də 1 hissəsi isə 20% xeyirlə satıldı. İndi 600 manatlıq bir malın 2-də 1-ini hesablayanda, yəni yarısını hesablayanda olur 300 manat. Həmin o 300 manat 20% xeyirlə. Vururam %20-yə. 100-lə 300-ü xisar gedir 3, 20-yə vuranda oldu 60. Və nəticədə xeyirlə satıldığına görə bu 300-ün üzərinə gəlirik. Deməli, 2-də 1 hissəsi olan yarısı, yəni 300 manatlıq hissəsi bu 20% xeyirlə olur 360 manat. İndi deyir, qalan məhsul. Görürsün, 600-dən 200-ü getdi. 300-ü getdi. Yəni, 500-ü gedən nə qədər qaldı? 100 manatlıq hissəsi qalıb da. Həmin o 100 manatlıq hissə 50% zərərlə bu səfər satılır. Tez 100-ün 150-sini hesablayıram. Görürəm ki, eləyir 50. Zərərlə dediyinə görə, bu 100-ün üzərinə 50-ni artıq gəlməyəcəm. 100-dən 50-ni çıxacam. Olacaq 50. Deməli, 50 manatda həmin o 100 manatlıq hissədən əldə eləyib. İndi ümumi satış üçün aşağıdakılardan hansı doğrudur? Yekunda nəzər yetirsək, malın mən ümumi dəyərini 600 olaraq ifadə eləmişdim də, düzdür? Yazıram 600, 100 faizdir. İndi baxın, adam balası kimi satsaydım 600 manat qazanacaqdım. Amma mən anormal bir formada satdığıma görə 250, 360, bir də 50 belə qazanmışam. Bunları toplayanda 50 ilə 250 bir yerdə eləyir 300, üstünə də 360-ı gələndə eləyir 660. 600 100% isə 660 yazıram x%-dir. X bərabərdir 660 vurulsun 100, bölünsün 600. Bunlar ixtisar gedir bir-birindən, 6 qalır, 660-ı da 6-ya böləndə eləyir 110. Tapdım indi 110%. Əgər mən məsəl üçün bunu tapsaydım 92%, deyərdim ki, 100-ə nəzərən müqayisə edirik də, 8% ziyandayıq. Amma baxın, 100-ə nəzərən 110% almışam. Deməli, 10% burada artıqlıq var. Yəni, 10% nədir burada? Xeyrimizdir, ona görə doğru cavab olur. B variantı, yeni götürmürük. 90 çıxsaydı, 100-ə nəzərən 10 aşağı olmuş olacaqdı deyə, ona görə zərəri götürərdik. Bu sualına doğru cavab olur, B variantı. İndi yenə ağlınızı qurcalayan o sual. 600-ün yerinə, ay müəllim, bəs mən 117 götürsəydim düz olardı. Bəli, 117 götürsəydiniz də yenə gəlib eyni şey alardınız. Sadəcə kəsirlərə gedib çıxıb, siz səhv eləyəcəyinizə görə, hələ ki sizə inanmadığıma görə, aləmi vurardınız bir-birinə. Ona görə çalışın yüzlüklərdə, burada gördüyünüz ədədlərə rahat bölünən hər hansısa bir ədəd götürün. Lap bu ədədi 0.5 belə götürsəz, 1-də götürsəz, yenə gəlib düzgün hesablayacağınız təqdirdə hər zaman eyni qiyməti alacaqsınız. Amma kəsirli hissələrdə çox səhv eləyənləriniz olur, hətta o sinəsinə döyənlər olur ki, mən riyaziyyatı sökürəm. Ona görə onlar belə səhv eləyirsə, eləməyin, özünüz riskə atmayın. Yəni, bunu ənənəvi yollarla həll eləməyin, sizə heç bir müsbət tərəfi yoxdur. Əlavə bal verməyəcəklər, özünüzdən oyun çıxarmayın. Uzun sözün qısası bizə qulaq asın. Və sonuncu tapşırıq sualında ekranda görürsünüz. Bununla da riyaziyyat təməl hissənin ikinci dərsini faizlə yekunlaşdırırıq. Hələ ki, addım-addım gedirik. Bilirəm, bəzilər deyəcəksiniz ki, mən daha çox istəyirəm, daha çox istəyirəm. Yadda saxlayın, davamlılıq önəmlidir. Birbaşa götürüb hər şeylə özünüzü yükləməyin. Bizdə qaza gəlmə məsələsi olduqca yüksəkdir. Bir gün, iki gün, üç gün hər şeyi belə tökürük qabağımıza. Elə oxuyuruq, belə oxuyuruq. 5 səhifə kitab oxuyuruq, yəni 100 səhifə oxuyuruq, amma bir neçə gün sonra ümumiyyətlə işləmirik. Az olsun, davamlı olsun. Və son olaraq nə demişdik?
Əl soda əvəzindən düşmürük, maksimum dərəcə motivasiya oluruq, növbəti videolarda görüşəcəyik, uğurlar, hələlik.